Türkiyədə illərdir sənədsiz yaşayan soydaşlarımızın sənəd problemlərinin həll edilməsi üçün işlər sürətləndirilib. Real TV açıqlama verən Azərbaycanın Türkiyədəki səfiri Xəzər İbrahim bu istiqamətdə yeni mərhələnin başladığını bildirdi. Hələ dünən biz burada səfirlikdə bizim müvafiq əməkdaşlarımız, bizim burada olan Daxili İşlər Nazirliyinin təmsilçisi, biz göç idarəsinin rəhbəri və onun heyəti ilə görüşmüşük. Davamlı görüşlər gedir, amma ən sonuncusunu istəyirəm, yəni bir gün əvvəl olan da görüş var. Eyni zamanda bizim Xarici İşlər Nazirliyindən yeni təlimatlar da var. Azərbaycan müvafiq dövlət qurumları artıq bu məsələ ilə bağlı qeyd etdiyiniz kimi müvafiq işlər görmüşlər Türkiyənin əməkdaşlığında, amma indi bu işlərlə bağlı biz yeni mərhələyə keçirik və ən qısa bir zamanda dünən də biz göç idarəsində danışdığımız kimi işlər daha da Türkiyə demiş ki, hızlanacaqdır və ən qısa bir zamanda bizim orada olan soydaşlarımızın sənədləşməsi ilə bağlı işlər daha da irəliyə gedəcəkdir. Sayla bağlı istəmirəm hansısa bir formada burada yanlışlığa yol açım, çünki tam sayını heç kim bilmir. Eyni zamanda təbii ki, say millərlədir, bunu qeyd edə bilərik. Digər tərəfdən məhz Azərbaycanda yaradılan işçi qrupu və Türkiyə tərəfinin də o işçi qrupunun işində iştirak etməsi bizə eyni zamanda imkan yaradacaq ki, biz dəqiq rəqəmləri də bilək, dəqiq sayı da bilək ki, heç bir yanlışlıq olmadan olan hamısının hüququ dəstəklənsin, təmin olunsun və onlara müvafiq rəsmi sənədlər təqdim olunsun. Ən qısa bir zamanda bütün bu işlər mən əminliklə deyə bilərəm ki, çox səmərəli yolla həll olunacaqdır. Çünki yenə də qeyd edirəm, həm Türkiyə tərəfinin əzmi var, həm Azərbaycan tərəfinin əzmi var, həm işlər artıq başlayıb, hər iki tərəfdən prosedurlarla bağlı irəliləyişlər var və ən önəmlisi də bizim rəhbərlərimizin, ölkə rəhbərləri bununla bağlı bizə təlimatları veriblər. Ona görə də biz bu borcumuzu, peşəkar borcumuzu yerinə yetirəcəyik.